Amerika Birləşmiş Ştatları donanmasına məxsus hərbi gəmi Singapura doğru hərəkət edərkən Malakka boğazında Liberiyanın neft tankeri ilə toqquşub. Amerika Birləşmiş Ştatları hərbi dəniz qüvvələrinin yaydığı açıqlamada bildirilir ki, hadisə nəticəsində 10 əsgər itkin düşüb 5 nəfər yaralanıb. Hazırda itən şəxslərin axtarışı davam etdirilir. Xilas etmə işlərinə Singapur donanması da qoşulub. Gəmidə 140-ədək ekipaj üzvünün olduğu deyilir. Qeyd edək ki, Malakka boğazı dünyada dəniz nəqliyyatının ən sıx olduğu ərazilərdən biridir.